yeniden çekilişe gitmeye hazırım. Hər vaxtınız xeyir hörmətli tamaşaçılar. Evdəkilərə salam verilişi yenidən efirdədir. Doğrudan da bu günləri hava çox xoşdur. Çox gözəl bir hava var. Yəqin ki, elə hava da hiss eləyir ki, biz şair təbiətli bir insanın evindəyik. Bu günləri qayğıkeş Atay gözəl şairimiz Vüqar Əhmədlidəyik. Getdik. Evdəkilərə salam. Bu dəfə söz dünyasının qonağıdır. Salam, xoş gəldiniz. Necəsiniz Vüqar müəllim? Sağ ol, var olun. Tare mizrə vururam. Bəlkə də tarım sınacaqdır bu gecə. Vüqar Əhmədin həyatında Məmməd Araz uzaqdan o gəlirdi, o xəstə canı ilə mən ağlayırdım. Və Bəxtiyar Vahabzadə izi. Ondan ruhlandım, başladım şeirlər yazmağa. Şairin sevgi şeirlərinin qəhrəmanı kimdir? Çevirəm, çevirəm təmiz eşqini. O ilk şeirlərini niyə saxlamayıb? Bəyənmədim, o dəftəri attım. Biz mehriban ailəyik, biz mehriban ailəyik. Həndəkilərə salam. Deyirlər şairlərin öz dünyası, öz aləmi olur. Demək, bu gün söz dünyasının qonağıyıq. Necəsiniz Vüqar müəllim? Sağ ol, var olun. Neynəsiniz, necəsiniz? İşlər bizə gedir. Bu ağ çiçəyimin sizə hədiyyəsidir. Sağ olsunlar, ağ çiçəyim də xəzərdir. Bizi qoymur da əli boş gələk qonağın evinə. Necəsiniz, qonaq qəbul edirsiniz? Böyük məmnuniyyətlə, şərəfdir. Çox sağ olun. Şair Vüqar Əhməd 1963-cü il aprel ayının 17-sində Bakı şəhərində hərbiçi dənizçi Ziyalı ailəsində anadan olub. 3 roman və 10 şeir kitabının yüzlərlə teleradio verilişinin müəllifidir. 2 dərslik, 2 tədris proqramı çap olunub. Filologiya elmləri doktoru, professordur. Görməyim, Alma xanım yoxdur. Yox, evdədir. Deyirim, mən salamlaşma eləyəndə birinci onu dedim ki, qayğıkeş ata. Doğrudan Vüqar müəllim, bax bir şey deyim ki, hər ata evladı üçün bunu eləmir. Amma siz edirsiniz. Çünki Vüqar müəllim o qədər diqqətdən, qayğı ilə... Valideyn məsuliyyətini hiss edən... Valla, mən Vüqar müəllimi efirə çağırıramsa, deyir Aytəkin ki, mən Alma xanımsız gəlmirəm. İndi daha əksinə də olur, Vüqar müəllim. İki dəfə çıxmışam, sonra sosial şəbəkədə mənə yazırlar. Aha. Vüqar müəllim, o nə idi? Niyə Alma xanımsız çıxmışam? Bir oğlu, bir qızı var. Qızı haqqında danışanda Vüqar Əhməd onu həmişə muğama sədaqətli olmağa səsləyir. Deyəsən, Alma xanım çıxmasa, necə səhərdir Alma xanım? Görürsən, Vüqar müəllimə deyirəm ki, Alma xanım haradadır? Çünki biz sizi ayrı təsəvvür eləmirik həmişə. Ata harada, bala da oradadır. Sevgicim, sevgicim, ondan necə incim, hədər gedər gəncliyim, çünki o sevir, çünki o sevir məni. Araz Ali Ədəbi, Abdullah Şaiq, Məmməd Araz, İlin nəğməkar şairi, Zirvə, İlin mahnısı, Simurq və digər mükafatların laureatıdır. Şairin evinə gəlmisənsə, ilk növbədə hara gəlmək lazımdır? Onun iş otağında, hansı ki orada otağı yazır, yaradır, şeirləri harada ərsiyə gəlir, onu Vüqar müəllim danışar. 32 kitabım çıxıb, 30, təxminən, elə bir 32 ildir yaradıqla məşğulam. Amma 29 ildir belə mətbuatda çap olunmağa başlamışam. İlk kitabım çıxıb 91-ci ildə, 25 il bundan qabaq. Yəni 25 ilə 32 kitab. Ona nəğməkar şair də deyirlər. Mən oxumuşam ki, sizin 500-dən yuxarı harada nəğmələriniz, şeirləriniz var. O vaxtı kimsə belə jurnalistlərdən biri sağ olsun, qəzet jurnalistlərdən, o saymışdı, mən bilmirəm, mənə demişdi ki, indi sizlər sayını bilmirəm. Qızıl qələm mükafatı fəxri fərmanlarla təltif olunub. Burada sizin kitablarınızdır, hə, Vüqar müəllim? Bu heç əlliliyimdə Akademiya Rəyasət Heyətinin fəxri fərmanıdır. Akademiya Prezidenti, böyük alimimiz Akif Əzadə mənə diplom təqdim edib. Məmməd Araz mükafatını ən dəyərli mükafat hesab edir Vüqar Əhməd. Ən dəyərli, bax, bu diplomların içərisində Vüqar Əhməd üçün əziz olan hansıdır? Məmməd Arazın. Hamısı dəyərlidir, mən kitifləsim. Şimruq milli mükafatım var. Bir 30-a yaxın mükafat veriblər. Amma Məmməd Arazın mükafatı niyə dəyərlidir? Rəhmətli o vaxtı mənə dəstək oldu da yarazıqı. Yəni, poeziyada özümdə mövqe qazanmağa Məmməd Arazım, onu böyük Məmməd Araz deyirəm. Bir də ki, o mənim yarazıq gecəmə gəldi. Kanallarım bir də çəkdirdi. Mən inanmırdım gələr həyat yoldaşı ilə.
uzaqdan o gəlirdi, o xəstə canı ilə mən ağlayırdım. Getdim, onu qarşıladım, əlindən öpdüm, 1000 nəfər tamaşaçı ayaq üstə durub alqışladı. Mən onda diyatdan çıxdım. Vüqar Əhməd sevimli xalq şairimiz. Bəxtiyar Vahabzadəni sevib ədəbiyyata gəlib. Sizin Bəxtiyar Vahabzadənin? Yox, Bəxtiyar Vahabzadənin onu getdiydi. Çünki mən tıxanallarda çox demişəm, onu sevib poeziya gəlmişəm məktəbdə. İlk dəfə Bəxtiyar mən. Bu mənim haqqımda çıxan monoqrafiyadır. Vüqar Əhmədin yaradıcılığı yolu. Yaradıcılığı çox zəngindir Vüqar müəllimin. İstər müəllifi olduğu dərs vəsaitləri, istər elmi araşdırmaları, istərsə də şeir kitabları, romanları belə deməyə əsas verir. Ha, bu yoldaşımın kitabıdır, həyat yoldaşımın təzəsidir. Aa, doğrudan, həyat yoldaşınız da kitab yazır. Əhər yazmalarda işləyir, şəxşünas Şeyx Həsən Mollazadə Gəncəvi kitabı. Ərəb qrafikasına çevirib bizə. Bir vaxtlar 10.000 tirajla çap olunan şairin demək olar ki, oxumadığı kitab yoxdur. Mənə maraqlıdır, siz özünüz kimləri mütaliə edirsiniz, istər dünya ədəbiyyatı olsun, istər yəni özümüzünkülər olsun, kimləri oxumusunuz? Vaxtı ilə ən çox sevdiyim yazıcı bütün Victor Hugo olur. Onun Səfirlər əsəri 1529 səhifə indiki kimi yadımdadır. Guy de Maupassant fransız yazıcı, çox sevdiyim yazıcıdır. Uşaq vaxtı Jules Verne-i sevirdim, oxuyurdum daha çox. Yəni, xarici yazıçılardan Byron oxumuşam. İndi də yaxşı bir saytlarda xarici yazıçılar. Hemingway'in Qoca və Dəniz əsərini sevirdim. Nobel mükafatı almış bir əsərdir. Azərbaycan ədəbiyyatında elə bir yazıçı yoxdur ki, daha onu mən mütahil eləməyim. Şeirlərini nəğmə üstündə yazan şairin öz yazı dili var. Heç kimi təkrarlamır. Oxucularına mənəvi zövq aşılamaq onun əsas məqsədidir. Aktörün səsi, mənim nəğmələrim, ağ saçlı palma, hər kəsin öz səsi, yaxşı günlər öndədir və başqa kitablar müəllifi Vüqar Əhməd ilk şeirlərini erkən yaşlarında yazmağa başlayıb, amma ilk şeiri kimi gecələri qəbul edib. Bəs sizdə nə vaxtı belə bu istedad? Balacalıqdan yoxsa? Yox, 9-cu sinifdə ilk dəfə bağdaydım Abşeron bağlarında, Pirşağı Fatmiyyə arasında bir bağımız var idi. Bizdən belə Bəxtiyar Vahabzadə şeir oxuydu televiziyada, ona baxdım. Allah rəhmət eləsin, böyük şairimiz. Ondan ruhlandım, başladım şeirlər yazmağa. Amma gizlədirdim, belə bloknotum var idi, utanırdım kiməsə deməyə. Sonra mən artıq gördüm ki, o şeirləri zəif saydım, qafiyyəsi var idi. Bəyənmədim, o dəftəri atdım. Bəzən mənə jurnalistə deyir, nahaq atmışsan, deyirəm, yox. Doğru, amma ilk dəfə özümün qəbul edir şeir ki, yəni anladım ki, mənə belə gəlir ki, bu yaxşıdır. Filologiya fakültəsinin İkinci kursuna keçmişdim. Yayda Şüvəlanda pionir düşərgəsində müəllim işləyirdim. Mən pedagoji praktika gecə saat 3-də belə qayıqda yerlənirdim, yerləncəkdə. Saat 3-də o gecənin romantikası necə mənə təsir edirsə, bədahətən bir şey gəldi. Mən onu tez qələmə aldım. Sonra bizim gözəl müəllimimiz Xalq Əsli Brilliant Dadaşova onu oxudu. 25 il bundan qabaq Nailə Mir Məmmədli musiqi yazdı. Gecələr ağır Sizin ən gözəl o şeirlərinizdən o anam mənim. Baloğlan Əşrəfov oxuyan. Musiqisi Rahab Məmmədov. Doğrudan Baloğlan Əşrəfovun özü üçün də bir həmin o mahnı, necə deyim, Baloğlan Əşrəfovun adı gələndə anam mənim mahnısı mütləq gəlmişdir. Bəli, özüm özdən gündəmdən düşmür, dəbdən düşmür, toy düyümümüzdə bəlkə bir 10 dəfə oxunur. Xoş günümə yol açandı, taleyimə nur saçandı, heyif qocalıb haçandı, anam mənim, anam mənim. Heyif qocalıb haçandı, anam mənim, anam mənim. Xalq artistimiz Elmira Rəhimovanın ifasında Dinləməni sevgili mahnısını eşitəndə isə insan özünü saxlaya bilmir. İllərin ifası insanı ruh dünyasına aparır. Həm söhbətimiz deyir ki, bu mahnını hər dəfə dinləyəndə deyirəm ki, əhsən sənə Vüqar Əhməd, yaxşı yazmısan, halaldır. Düz 15-16 bundan qabaq bir mahnım var idi, Nüşabə Muradova bəstələyib, dinləməni sevgilim, mənim sözlərimə. Elmira Rəhimova çox yaxşı oldu ki, Xəzərə çıxdı, 10 ildə heç bir kanala çıxmır.
Sizin kanal o böyük sənətkarı. Məsələn, Elmirə xanım onu oxudu. Baxıram ki, Elmirə xanım sağ olsun da, məsələn, 15 ildir mahnı dəbdən düşmür. Amma maraqlıdır ki, şair sevgi şeirlərini həyat yoldaşına ithafən yazıb. Bir şey də qeyd edim ki, yəqin artıq tamaşaçılarımız da bilir ki, Vüqar müəllimin yoldaşı İzzət Bağrovun dost doğulacaq bacısıdır. Bəli, bəli. Özü xasiyyətləri tütdür, Vüqar müəllim. Nəsə çəkilmək istəmir yoldaşınız. Bəlkə verilişin axırınaca görsəndir, hələ ki istəmir çəkilməyi. Hə, bunlar tünd adamlardır. Nələr çəkirsiniz, nələr? Hə? Aylar, illər bilir nələr çəkmişəm. Eşqindən könlümə yollar çəkmişəm. Və mənim də Rüzgar Əfəndi var şeiridir. Bəyə siz də bir şeir yazarsınız. Həyat yoldaşınızda nəsə şeir həsr eləmişsiniz? Kitablarımdan. Hansı şeirdir? Seyr elə qəlbimi, çünki pərişan olacaqdır gecə, bu gecə. Sirrim əğyarı deyim, yoxsa könül qan olacaqdır bu gecə. Eşqimə çatmaq üçün dərdə düşüm, mən nə qədər qəm yemişəm. Tarə mizrə vururam, bəlkə də tarım sınacaqdır bu gecə. İmdadıma gəl, ya Rəbbim, bilirsən yanıram eşq oduna. Tükənib səbr qərarım, elə bir can alacaqdır bu gecə. Eşitdin səsimi, nur sürədin mehrin ilə. Dünyanın xoşbəxti, Vüqar Əhməd olacaqdır bu gecə. Onda sevib evlənmişsiniz, Vüqar müəllimə. Özünüz tanış olmuşsunuz həyat yoldaşınızdan. Bəli, bəli. Necə, harada? Dövlət televiziyasında işləyirdim. Bir gün İzzətlə də dostluq edirdi. Bir neçə müğənni var idi. İzzətlə elə oldu ki, bunların hara gedməli oldu. Belə çörək harasa gedib iş dalıcam. Elə onlara girəndə nəsə gördüm və sonra da elçilərə göndərdim. Siz İzzətlə getmişdiniz. İzzətlə görüşməyə. Onlar onda tanış oldu. Gördüm, sonra da anam rəhmətli elçi göndərdim. Yağmurludur qışım yazın, qəmli çalır telli sazım. Bayrağımdır canamazım, həm gülərdə həm ağlağan. Azərbaycan, Azərbaycan. Savaşlarda yaralandı, neçə yerə aralandı. Torpaqları paralandı, bir olacaq görən haçan. Azərbaycan, Azərbaycan. Biz məzlunu qoşa leyli, ona saldıq mehri meyli. Həm quzeyli, həm güneyli, qara baxsın saç ağardan. Azərbaycan, Azərbaycan, havalana havalana, yol gedirəm savalana, dua edib yaradana Təbrizimə deyirəm can. Azərbaycan, Azərbaycan, 60 milyon sirdaşımız, Azər-Türkü qardaşımız, ayrı düşüb göz yaşımız, göydə Allah, əldə Quran, qələbə çal Azərbaycan. Yağmurludur qışım yazım, qəmli çalır tel sazım. Kəmançan səsi gəlir. Sədayi musiqi xoşdur mənimlə yar olan yerdə. Xüsusən zövq alar Arif, müqamət var olan yerdə. Özə ki, Vüqar müəllim bu günləri bizə söz verib ki, çox yerdə deyil, kəmançada ifa eləməmişəm. Amma Vüqar müəllimin bir istedadı da var ki, kəmançada ifa eləməyi bacarır, onu deyəcək. Bu cür gözəl kəmançasının oturub burada. İndi bunlar, onlar öz yerində. Bunlar əkizdirlər. Bizim böyük sənətkarımız, əfsanəvi tarzdan Firuz Əliyevin əkiz oğlanları. Hə, bunları tanıyıram. Vüqar Əhməd demək olar ki, bütün musiqi alətlərində ifa edə bilir. Görünür həm də buna görədir ki, onun bu qədər şeiri nəğmələrə çevrilib. Çünki o özü misraları musiqi üstündə yazır. Yeah.
qəm düşərim gəlməmiş. Hər gedən gəlmiş, mənim o qəm düşərim gəlməmiş. Çıxmaram gəlməmiş. Getmiş idi ixtiyarım ay bayan. Getmiş idi ixtiyarım biləsincə yarım. Gəlməmiş, həm ixtiyarım gəlməmiş, aman, aman, aman. Gecələr yuxusuz qoymuşam məni, öyrənə bilmirəm ürəksini. Gecələr yuxusuz qoymuşam məni, səsinizə, əlinizə və ən əsası da ürəyinizə qüvvət. Ana, öz qanınla yoğurdun məni, sən mənə can verdin, tərbiyə verdin. Heç kim əvəz etməz dünyada səni, heç kim əvəz etməz dünyada səni, yarpaq tək başımın üstə sərdin ana. Sevimli sənətkarımız, əməkdar artist Balaoğlan Əşrəfovun oxuduğu Anam Mənim mahnısını eşidəndə isə kövrəlməyən yoxdur. Bu mahnını Vüqar Əhməd anası üçün yazıb. Hətta Vüqar müəllim müsahibələrinin birində deyib ki, indi o mahnını eşitmək istəmirəm. Çünki anam dünyasını dəyişəndən sonra o mahnını dinləyə bilmirəm. Məni ağlamaq tutur. Vüqar Əhməd, orada bir şəkil gözünüzə dəyir. Yəqin ananızdır, hə? Anam rəhmətliydi, Hacı xanım anam, ölənlərə rəhmətlidir. Bu mənim anam mənim poeması o vaxtı. Balaoğlan oxuyan bir hissədir, öldüyü poema idi. Bakıda 10 min tirajla çıxdı. Onu tirajla. Ananız üçün yazmışdım. Bəli, anam üçün yazmışdım. Sağlığında da. Sonra o kitab... Eşitdi mi həmin o ifanı Balaoğlan bəli, da Şafıqın? Bəli, o qədər şəkilləri var. Balaoğlan oxuyur, burada oynayır. Aylay deyərdi yatanda, arzular biz çatanda, arxamaca su atanda, çox sevinir anam məni. Arxamaca su atanda, çox sevinir anam məni. Oh, anam, anam, anam mənim, çox sevinir anam mənim. Anam, anam, anam mənim, çox sevinir anam mənim. Dəbli xəz geyimləri, eksklüziv modellər, biri-birindən gözəl dəri gödəkçələr, zövqli xanımlar üçün ayıqqabı çeşidləri, zəriflik, elegant, gözəllik harmoniyası, bunlar hamısı simpatiya mağazasındadır.
Simpatiya mağazasında bəylərimiz üçün də çox böyük seçim var. Belə ki, burada son dəbə uyğun hər zövqdə dəri gödəkçələr, dəri ayaqqabılar və aksesuarlar satılır. Qiymətlər isə çox münasibdir. Bir sözlə, Simpatiya həm xanımlarımızın, həm də bəylərimizin zövqünü oxşayacaq. Simpatiyanız varsa, sevəcəksiniz. Telefon nömrələri 050-351-1848 055-657-40-04 Uşaqlar da sınağa çəkmək istəyirlər, Vüqar müəllim. Elə bilirlər ki, bacarmayacaqlar. Uşaqlar, mən əmsiyəm, gözümün qabağında böyüyüblər. Bunları balacaqda qıdı qucağıma götürmüşəm ki. Amma neçə yaşınız var? Adınız necə idi? Əli Abbas. Əli Abbas, neçə yaşınız var Əli? 24 yaşlı. Amma daha gənc görsənirlər, doğrudur. Bəlkə də deyərdim, 17 yaşları var. İyun ayının ikisində Əlinin toyunu edirik. Atasını elə bayaq... Artıq evlənirsən Əli. Nişanlıdır. Allah xoşbəxt eləsin. Atasının elə bayaq bir yerdən gəlirdi, Firuz müəllimdən. Onu da açdıq, planlaşdırdıq iyunun ikisinə. Vüqar müəllim, oradan hansı alət qaldı Vüqar müəllimi ifa eləyə bilmir onda? Onlar evdə yoxdur, yoxsa tütəkdi, klarnetdi, qarmondu. Şairin sözlərinə yazılmış mahnıları bir çox müğənnilər ifa ediblər. Təkcə xalq artisti Brilliant Dadaşova nə az, nə çox 20-yə qədər mahnı oxuyub. Adətən Vüqar Əhməd deyəndə deyirlər ki, nəğməkar şair. Bəli. Daha çox sizin mahnılarınızı müğənniləri ifa eləyir, özünüz də cəhd edirsiniz ki, görün bütün xalq artistlərimiz, nə qədər sənətçilər sizin mahnılarınızı ifa eləyir? Yox, elə çalışıram, bir deyirsən kimin adı yadından çıxır. Yəni, bizim
Xalq artisti Ağaxan Abdullayevdən Alim Qasımov, böyük əsərimi oxuyub Alim Qasımov, şəhidlər haqqında böyük rekviyemi, Teymur Mustafayev, Səfər Məmmədov, Brilliant Dadaşova, böyük Nisə Qasımova, Aygün Kazımova, yəni bəstəkarlar sağ olsunlar ki, mən bizim böyük bəstəkarımız Ramiz Minişlinin 10 il mavini olmuşam. Həmin vaxtı, yəni işləsəydi, eyni zamanda yarası çox gözəl mahnılar Ramiz mənim klasik idi. Rəhmətli Ramiz Mustafayev, xalq artisti, xorun rəhbəri, oyna mahnımız var. Tahir Əkbərlə, Nailə Mirməmmədi, Hikmət Mirməmmədi, Rahab Məmmədov, Elçin İmanov, Razim Paşayev, Əli Baxış, sonra Nüşabə Muradova. Şirin rüyamsan, gülüm rənamsan, mavi dünyamsan. Ay şirin rüyamsan, gülüm rənamsan, mavi dünyamsan. İzzət Bağlı fans mahnı çox. İzzət, çox qabaq çox mahnılarımı oxuyub, amma indi özü bəstəliyib. Ən popüler mahnılarımı. Azərbaycan bu dəqiqə bütün dövlət tədbirlərini İzzət oxuyur. Yağmurludur qışım yazım, qəmli çalır tel sazım. Yağmurludur qışım yazım. Şair həmişə qızının üstündə nəzarət olacağını deyir. Deyir ki, Alma xanım bu sənəti seçəndə bilirdi ki, nəyi etmək olar, nəyi yox. Çünki bu sənətlə məşğul olan insan öz missiyasını qabaqcadan müəyyən etməlidir. O mənim qızımdırsa, hər addımını ölçüb biçəcək. Hətta deyir ki, qızımın səsi, sənəti olmasaydı, müğənni olmağa qoymazdım. Deməli, bu Efres çıxmırdı, musiqi məktəbində oxuyurdu. Uluslararası Türk Mədəniyyət Kültür Festivalı keçirirdi, beynəlxalq Türk dili, həm dil qurum, dil festivalı idi, həm də musiqi. Elə belə məsləhət bildi ki, göndərək Alma xanımı oxusun orada. Amma mən də getmədim, anasılar da sənə aparır. Sabah bu, orada məni görsələr, jüri mənə, mənim xətrimə buna yer verməsin. Bu görsünlər ki, öz istedadını biləkdir, bəlkə elə biz kim ayranla turşlayar. Sonra anası zəng vurdu, telefonu tutdu ki, Alma xanımı oxuyanda Kübariyyənin annem mahnısını Türk dilində. Oxuyanda bütün zal ayağa qalxdı. Biz dedik ki, narahat olma, burada Vüqar Əhmədin onsuz da səni biz dinləyə. Dedik ki, jüri hamısı Türkiyədən gəlir, mürsüblər heyəti. Türkiyənin musiqişünas professorlardı. Dedik, onsuz da onlar fikir vermək, onlar səni, yox da açığı da onlar mənim. Qardan, mən bir dənə bizdən Rahib Azəri idi, mürsüblər heyəti. Rahib Azəri ki, sonra bildi kızımı. Biraz oğlunuz haqqında da danışdı da, Vüqar mənim, qızı çəkmişsiniz qabağa, oğlunuzdan heç danışmırsınız. Hüseyin 11-ci sinifdə oxuyur, dərsdən əlavə kursa da gedir, təhsil kurslarında hazırlaşdı, bu ilə Allah qoysa 11-i qutarır. Hüseyin də çox istedadlıdır. Bəlkə Hüseyinin də səsi var, bilmirsiniz. Yox, yoxdur. Yoxdur, hə? Yoxdur, hə. Qəhəm, bir şey də mən maraqlıdır. Ümumiyyətlə, bax, bu mahnılarınızı, şeirlərinizi ki verirsiniz, ha. Bax, belə ürəyiniz olmayan hansısa ifa olub, bu demişsiniz, naxıq verdim mən bu şeyi. Olub, hə, olub. Ramiz Mirşli ilə, rəhmətli ilə gəlirdi, qaçqınlar üçün yardım aparmışdıq. Verilişim var idi, səyyar kameralarımız, qaçqın çadır şəhər zəyində. O bir 15 il bundan qabaq, yolda Kürdəmirdə çay içirdik. Gördüm, Astıverdə bir müğənni oxuyur. O qədər pis oxuyur ki, tanımamışam, mən də hansısa bölgədə yaşayan müğənnə, amma bizim redaksiya başqa redaksiyadan, marifçilikdən efirə gedmişdi. Mən dedim, Ramiz, mən bu gör necə pis oxuyur, oxuya bilmir. Hə, isim mən dedim ki, sözlərdir, lap zaydı. Necə zəyib sözlərdir? Səhər gəldim, Ramiz mənim dedim ki, xayiş edirəm, o baş redaktoru çağırtdır, izahat alıb. Belə zəyib müğənnini efirə verib və belə zəyib musiqi, zəyib sözləri. Baş redaktor gəldi, gedirsən, minişdirdi ki, Vüqar aləmi dağıdır, o nədir vermişsiniz, bizdən icazə alındı. Dedi, elə Vüqarın öz xətini vermişsin, niyə? Dedi, sözləri özlündür. İndi Allah haqqı, elə fərt olmuşam. Sonra həmin, mən dedim ki, nə olar mənimdir, zəif yazmışam, de. O sözlərimə məndə bir nifrət yarandı. Bir gün sarayda, konsertdə Heydər Əliyev sarayında, gördüm, bal oğlan həmin sözləri muğam üstündə bir oxuyur, bir rəşdan. Hazırlanmıydı öylə? Qurban demişəm. Sonra dedim, ha, nə yaxşı şeydir bu. Deyəsən, gözlənilən qonaq gəldi. Sevimli sənətkarımız, xalq artisti Nisə Qasımova bugün Vüqar Əhmədin qonağıdır. Əslində qonaq demək olmaz, çünki onlar həm qonşu, həm də illərin dostudurlar.
Daha hoş gördük. Biz de bayağıdan anons edirik ki görek bizim konağımız kimdir. Anons edin ama mənim qoymur adını deməyə. Bir xal qarşıdı məşhur müğənni gələcək tamaşasından qoymuşum bir canı. Biz demək şimdi. İndi gör nədir də, gör nədir. Çox uzaqda qalırsınız, hə? Yox, bilirəm. Təyyarə göndəribim mənim üçün. Şərəf verirsən. Estağfurullah, məqsədimiz nəmək xanədir. Məsə Qasımovanı görməyə bir bahanədir. Bilər mənim, xoş gördük. Xoş gəlmiş. İnşallah hamımızı xoş gördük. Əsli kürək, əsli xəzri, xəyallarım dünya gəzdi. Ayrılığa dərdim dözdüm. Nələr oldu, nədən oldu? Çox sağ olun ki, İnsəxan, siz də gəldiniz. Yəni, bilirəm ki, Vüqar müəllimlə çox yaxından dostsuz. Bunu artıq Vüqar müəllim deyib, mahnılarını, sözlərinə mahnılar ifa eləmişsiniz. Yəni ki... Vüqar müəllimin, mən Vüqar müəllimi tanıyanda ilk öncə onun şəxsiyyətinə, ziyalılığına, bir də böyük anlamda adamlığına, insanlığına hörmət bəslədim. Və bizim ünsiyyətimiz intensiv olmasa da, hələ Vüqar müəllim Astoroda çalışan vaxtlarından deyirəm, ünsiyyətimiz az olsa da, Vüqar müəllimin deyək ki, haqqında düşünəndə o tam səmimi deyirəm, bunu istəyirəm, hər kəs diqqətlə izləsin. Vüqar müəllimin mənəvi kimliyi haqqında, şəxsiyyəti haqqında düşünəndə mənim beynimdə onun haqqındakı düşüncələr mükəmməl bir yer tutmuşdu. Və nəhayət ki, biz gəldik, qonşu olduq. Qonşu olandan sonra mən gördüm ki, Vüqar müəllimin xətirini nəinki mən çox istəyirəm, bütün qonun qonşu çox istəyir. Necədir Vüqar müəllimin qonşularla münasibəti? Onun qonşularla münasibəti, belə deyim də, mən şəxsən inanmazdım. Bir müğənni olaraq mən çalışıram ki, maşından düşən kimi tez dərhal liftə oradan da yuxarı qalxım. Amma Vüqar müəllim, istər orada deyək ki, texniki işlərə baxan bir işçi, istər qonşular, hər kəslə mütləq sağlam haqqı-salam edir, o haqqı-salamı qoruyur və hər kəsində hörmətli, deyək ki, münasibətini özündə görür və hörmət də qoyur, o hörmətli izi qoyur, qalxır yuxarı. Mənim Nisəxan vaxtilə 3-4 sözlərimə mahnı oxuyur. O nə oxusa bilirsin, möhürünü vurur da, nə gəldi oxumur. Arzular məndən uzaq, məsələn, o milyonlarla sevdilər onu. Bəzi adamlar telefonlarda da yazıblar. Sonra o doğma kəndin haqqında, Xızı torpaq haqqında Nisəxan üçün mahnı yazmışdım. Nələr oldu, nədən oldu. Bir neçə mahnılar elə möhürlərini vurdu ki, indi mənə belə gəlir ki, biz risk eləmirik ki, birdən o səviyyə alınmaz. Amma sağlıq olsun da. Mənə belə gəlir, Nisəxan düz deyir, hə? Mənə belə gəlir ki, biz o məqama gəlməliyik ki, o məqamda hər ikimizin sözü, Vüqar Əhmədin sözü, mənim səs sözüm, orada uzlaşsınlar. Uzlaşanda artıq alındı. Təbiyyətin seyrinə də alır, min dəfə gəzmişəm azıdan varı. Könlümdə əbədi bir məskən salıb, məni heyran etdi Xızı dağları, dağları. Məni heyran etdi Xızı dağları, dağları. Nisa xanım, Alma xanımın gələcək perspektivindən danışır. Deyir ki, o sənətin zirvəsinə mütləq ucalacaq. Çünki... Mən Alma xanımın cəsarətinə, Alma xanımın elə bir ki, o içində olan mənəmlik var, ona heyranam, ona vurğunam, ona görə bilirəm ki, o inşallah çox tez bir zamanda o özünün düşündüklərindən də artıq bir nailiyyəti əldə edəcək. Mən Alma xanımın səsində və daxili imkanlarında daha böyük şeylər görürəm. Bax, bu başdan deyirəm. Onun ifasında rock da görürəm, caz da görürəm. Xarici dillərdə oxuya biləcək mahnıları da görürəm. Yəni, bugün Vüqar Əhməd sənət dünyasını o qədər dərindən bilir ki və öz evladına o qədər əmindir ki, bu əminliyə rağmən yenə də ata öz evladının yanındadır. Çünki o bir tarixdir Alma xanım üçün. Nala yar məni bircə dəfə yad eləsin. Fəyad eləsin qusunum könlüm aləmdən dəxil.
Bugünlər çox gözəl bir ailədəydik. Nisa xanım, doğrudan, vallahi çox sağlam, gözəl. Yəni, Vüqar müəllimin əsas odur ki, bax, bu adına layiq, özünə layiq də bir ailəsi var. Biz həmişə efirlərdə görürük, mahnılarını eşidirik. Amma ailəni görmək də tamaşaçılara həmişə maraqlıdır. Nisa xanım, siz də çox sağ olun. Nisa xanım çox yaxşı sənətçidir, sənətkardır öz yerində. Amma yaxşı da qonşudur. Ağız dolusu danışdılar bu qonşuluqdan. Özdə ki, Vüqar müəllim deyən kimi Nisa xanım həmən gəldi. Şərəf verdi gəlişinə, valla. Qonşuluq öz yerində, şair, bəstəkar, müğənni, iş birliyi bambaşqa. Amma qonşuluqda dəyər verdiyim, hörmət etdiyim bir ailənin içindəyəm mən. Ona görə mən başda Vüqar müəllimə təşəkkür edirəm bu qonaqpərvərliyə görə. Alma xanımın o parlaq gözləri, o şəffaf səsi, o gözəl ürəyi hər zaman bizi sevindirsin, onu sevənlərin qarşısına hər zaman, bax, belə bugünkü kimi alnı açıq, üzaq çıxsın. Mən onu istəyirəm. Təşəkkür, var olun. Mən onu istəyirəm və istəyirəm ki, mikrofonu alın Vüqar müəllimdən. Mən də sağ olaşım, Nisa xanımgil, hazırlaşana qədər. Sağ olun, hörmət tamaşaçılar. Növbəti evdəkilərə salamda, görüşənə dək deyirəm. Bugün bir ailənin də işığına yığışdıq. Söz dünyasının, musiqi aləminin qonağı olduq. Hər birinə uğurlar. Özümüzə isə ruhumuzu sağlam qidalandırmaq arzusu ilə sağollaşırıq. Üstümüzdən əsti külək, üstümüzdən əsti külək, kən zarafat şey gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Gəlin dostlar deyək gülək, gəlin dostlar deyək gülək. Ay maşallah, maşallah. Güzel balam.